Bismillah arkadaşlar, deməli Allah'ın izniyle kısa olarak asan formasını, yəni başqa cürə geyimləri var. Asan formasını mən sizə öyrədəcəm Allah'ın izniyle. Deməli asılsız ehramı açdınız, düzdürmü? Bunu haberənsinə birinci keçirdiniz. Başlarını birləşdirirsiniz Allah'ın izniyle. Başlarını birləşdirdinizmi? Sonra isə kimə hara rahatdır, kimə sol tərəf rahatdırsa sol tərəfə eləyir. Kimə də ki sağ tərəf rahatdır, sağ tərəfə eləyir. Deməli, sol tərəfsə nə edirsən? Bax, belə birləşdirdin bunu. Bax, əlini qoysan bura, indi orada səndə artıq maykaya da olmayacaqdır. Hətta belə təmiz bədən olacaqdır, lüt bədən. Bunu beləncə elədin, sonra bu əlini qoysan bax bura. Biraz buranı nə eləyirsən, sıx eləyirsən. Gətirdin bax bura beləncə, gördün mü bax bura. Buradan da tutsan əlini yenə. O belə gətirdin, belə əlini buradan tutsan. Bir dənə bax belə qaytardın. Şöyle qaytardın mı? Sonra nə edirsən? Bax, belə eləyirsən, saldın aşağı, hər tərəfini. Hər tərəfini saldın aşağı, beləncə. Və belə elədin, dayandın. Nə edirsən sonra? Əgər kimdə remen varsa, remeni vurursan, remeni bağladın, özünə uyğundur, indi baxsın. Remeni bağladın mı? İndi ola bilər bu remen olsun, ola bilsin adi remen olsun, o problem deyil. Çünki çox vaxt sual verirlər, remen bəs adi remen olar. Deyirlər bəs bunda da dikiş var. Remen geyim sayılmır. Ona görə də olar o. Həmçində sən sumka götürəcəksin özündən. Düzdürmü ki, o da geyim sayılmır. Sonra nə edirsən? Bax bunu saltıq. Bir dənə də bax bunu beləncə. Bunun üstünə eləyirsən. Yox. Gördünüz? At hazır. Sazlara qardaşlar, bir dənə diqqət edin nəyə? Kimin boyu hündürdürsə, mənim kimi buradan yuxarıdan başlamasın. Biraz elə bir aşağıdan başlasın ki, onu buranda, fırradanda tam belə yuxarı qalxmasın. Bir də ki, əsas məsələ odur ki, artıq siz bu ehramı geyinəndən sonra əlinizdə heç nə olmayacaqdır. Oturuşlarınıza diqqət edin. Aydındır. İndi insan da bəri gelib daim şalvar olması və s. yəni bunun. Üst isə çox asandır. Baxın qardaşlar, üstü də sadə formasını sizə başa sağlam. Üstü də ki, Allah'ın izni ilə bax, bir dənə bax belə gətirdin, və belə deyirsən, biraz burasın. Ya belə sağ olsun, ən yaxşısını nətərdir? Biraz burasını qısa edirsən, bax gətirsən bunu hara? Ya bura remenin altına, ya da elə bu nəyin, ehramın altına. Bax, bura gətirdin belə bunu, saldın, gördün mü? Bərk durdu burada, sök, bax, hərəkət edirsən, heç nə yoxdur. Fikir verirsən, bunu da ki, beləncinə, belə. Bir dənə də bana belə fırlatdım. Sök, rahat, düzdür mü? Ya deyirsən, bu düşsə də belə, neysə düzəldəcəksən. Sonra nə edirsən? Sən sunkan ver, zəhmət olmazsa. Sonra nə edirsən? Bunun da ki, üstündən, bax, sunkan olur da sənin hamının. Düzdür mü, çanta? Çantanı bir dəfə belirlədin, tarı getdi. Sən artıq yəni, bu da üstəlik də düşməyəcəkdir inşallahın izniyle. Sözsüz ki, başqa növlər də var. Onlar biraz çətin, bu asan, ən asan növüdür inşallah. Çiyini açanda ne? Çiyin açanda o artıq Kəbəyə aiddir. Kəbəyə aiddir. Kəbədə artıq onu açsan, yəni birinci 3 tavafda. Ona heç nə, beləncə bu elə durur burada. Sağ çiyinini açsan. Bir də belirləyirsən, süktarı getdi və belə. Sunkan da elə burada qalır belə. Bunu yəni çantan, bunu tutur saxlayır beləncə. Çanta. Şöbə belə. Gördünüz? Sağ çiyinin açılıb da. Amma sadəcə 3-cü tavafdan sonra bağlayırsan. Bağlamasan da yadından namazdan mütləq bağlamalısın. Bax belə bu qədər qardaşlar. Çok Allah razı olsun.